Fariz Mehdiyev təqdim edir. Tam dünyada kiliylənir. Mənim də kiliyləndiyim bir vaxtlar olurdu. Allah heç bilməsi çörəklə, pulla imtihana çəkməsinə yaşayacaq. Səmaya kəsir. Səmaya kəsir. Gedir sənin dövrəmə. Əlinlə başına döyüşü döyəsən. Türkülü yedəsən yaşamaq üçün. Anasız olur şeytan dövüşü yəsən. İşlər canın sizsən qara qoy kimi. Vursalar başına, dinmə mal kimi. Dilini kəsərlər, dinmə lal kimi. Haqqın yoxdur haqqı tələb elətəsən. Donlar dönə girib, ay Fariz. Donlar dönə girib, yüz dəyişmişik. Sözümüzü yiyib, söz dəyişmişik. Ay bu da. Zamanı yoxuyu biz dəyişmişik. Kiliylənmə dövrə pısdı deyəsən. Qıraqdan baxırsan... Ay yaşıram, qıraqdan baxırsan tam insandır. Ürəyi çirşaqdır, taxıldır, qandır. Mahadoğlu. Mahadoğlu, valla axır zamandır. Valla axır zamandır. Kişilik də dəbdən düşür deyəsən. Kişilik də dəbdən düşür deyəsən. Çöz zamanda mən yola çıxdım. Bu yolda alim də, atam da gördüm. Üşüyənmiş çox ocaqda qısındım. Təmiz hərarəti sobamda gördüm. Yarəb, Mədinənin suyundan dadım. Məkkə kərbəlarda yazısın adım. Kitablar oxudum, ayrısa hikmət aradım. Allahın adını salamda gördüm. Allahın adını salamda gördüm. Atalar hünər deyiblər, qanını torpağa sifər deyiblər, ot çırçı üstündə sifər deyiblər. Bu gün gülənimi babamda gördüm, qeyrət edim babamda gördüm, qeyrət edim babamda gördüm. Gəlib durur gözüm önünə, bir gün getməyəndə görüşür, həsrətdən minvarı kəsən görmür. Məşhur yazıram, ürəyi qalıdır. Kəl-kəl deyə yollar bana dəyməz. Mən suda yollar, sənsən şanlı. Daha yanında qalmağa dəyməz. Bir gün anlasam, yağış yağacaq. O zaman məni yadına salarsan, gözlərim kənardan sənə baxacaq. Pəncərənin önündə, ondan anormayacaq gülür, bir başqa insan baxacaq gözünə, ölənə zəmbərə, bəstir bu zülü. Cəmcəm çəkəm gülümlə baxsa, yuxulu günləri ayıldacaqsa, bir mühü səhərdə şəhli axşamda, sən mənim yanıma qayıdacaqsa. Qayıtmaq arzunu gizləsən də sən, deyib gülənlərlə gülməyəcəksən. Üzəcək qəlbini xəyallar kimi, sən mənsiz yaşaya bilməyəcəksən. Sən mənsiz yaşaya bilməyəcəksən. Time!
məndən kimi. Çəməndən soruşdu, güldən soruşdu, səs gəldi əzizin dünəndən kimi. Zaban kəm özümü odlara yaxdım, ay yaşarımı el çatmaz, gün yetməz daha qalıqdım. Sonsuz üfüqlərlə baxdım, abaxdım, gördüm çoxdan da çoxdum. Gəzdim də bu dağları söyüb qarını gördüm, dost-dostə də dostum da mehtibarını gördüm. Dünyanın yalan sərbətini, varını gördüm, gördüm ki, yoxdur bu dünyada zərbəcə məna. Xoşbəxtliyim aldım, axı məndən niyə dünya? Uzaq, çörəyə də məhqat, zalimdən uzaqdır və ya uzaqdat. Olsa da o sərbətim belə dərya, xoş dərliyim aldım, axı məndən niyə dünya. Bir söz deyəcəm mənası çox amma tələbsiz. Bir övlad olur özü də qanmaz ədəbsiz. Son sövür, indi səbəbsiz, aldatdı yola gözləri hürya. Xoşbərliyin aldım axı məndən, niyə dünya? Xoşbərliyin aldım axı məndən, niyə dünya? Bərbəz, bərəcə qədər. Qarayınaqı açılmadı, paxırıq. Bu dünyanın düzəlməyi, ayrı soy çıxdı ta. Bədəməldən gəldi çıxdı axı, bu dünyanın güzərməyi getdi ta. Qorduğuna gözdə uğurlu biçim, ürəyimdə dəft bağlayım bir biçim. Mən mədərası, Quran gətirəm biçim, bu dünyanın güzərməyi getdi ta. Qan deyim, qısa deyirəm, buyur. Bir mətlə zəhər isəm şəkərdir, amma yüz namətlə balı isəm dad olur. Yadın oğlu yavru aşa mehmandı, görərsən ki, çətli gündə usandı. Düşman günü düşmanınla düşmandı, əmi oğlu yüz il keçsə qoxum səndən yadın yadın. Thank you.
unutmayın.